Akşamınız xeyir olsun, hörmətli həmvətənlərimiz. Bugün bizim növbəti görüşümüzdür. Birbaşa efirdə bugün yenə görüşürük və sizin mesajlarınıza, suallarınıza da cavab verməyə istəyəcəm, əgər başım çox qarışmasa. Demək, əyri oturub düz danışacağız. Amma bilirsiniz də, düzü deyəni də, türklərdə bir məsəl var. Doğru danışanı 9 köydən qovarlar. Mənim də bugün mövzum öz vətənim olan Gürcüstandır. Ola bilsin ki, məni Gürcüstandan da qovdular, öz kəndimi qoymadılar bu yay. Amma ümid edirəm ki, bizim Gürcüstan cəmaatı müdrikdirlər. Mənim bugünkü söhbətimin xoş və rəmli olduğumu başa düşürlər, düşəcəklər. Əvvəl onu deyim ki, fevral ayının 20-sində və mart ayının 21-də olan sizinlə söhbətimizdə mən iki məsələyə toxunmuşdum. Birincisi, Dərbənddə azərbaycanlılarının vəziyyəti, orada məktəblərdə Azərbaycan dili və ədəbiyyatının kitabı olmaması, ibtidai məktəblərdə məsələsinə toxunmuşdum. Bir də martın 20-sində olan söhbətimizdə, yadınızdasa da Orxan Cəmalı niyə biz bu qədər etibarsız çıxdıq? Onun o bizim millətimizə bu qədər xidmət eləmişdi, amma 8 aydır ölübdü, rəhmətə gedibdi, həlak oldu. Amma indiyə qədər biz bilmirik, onun övladı qalıb, o övladı nə yer, nə içir, nə ilə məktəbə gedir. Bu məsələyə toxunmuşdum. Sizə onu deyə bilərəm ki, bu günlərdə bir məlumat oxudum. Maxaçqalıda Təhsil Nazirliyində Azərbaycan Dərbənddə yaşayan azərbaycanlılar üçün İbtidai sinifdə keçiləcək dil və ədəbiyyat dərslinin hazırlanması müzakirə olunurdu. Artıq bu proses orada başladı. İndi orada bir məsələdə biraz fikir ayrılıqları var. Bir tərəf deyir ki, nazirlik deyir ki, Azərbaycan dili dərsliyi kiril əlifbasında olsun. Ancaq bizim orada müəllimlərimiz və ziyalılarımız buna razı deyirlər, deyirlər yox. Bu latin əlifbasında olsun. Əsas məsələ odur ki, bir liotron olsa, necə deyərlər, proses başladı. Bilmirəm, indi bizim buradakı müraciətimizi mən buradan Azərbaycan Prezidenti İlham Əliyevə də müraciət eləmişdim. Bunun təsiri oldu mu, olmadı mı, vacib deyil. Əsas odur ki, bu məsələ artıq həllinə doğru gedir. Və Orxan Cəmalın övladına kömək məsələsinə də bizim Moskvada olan bir imkanı bir Azərbaycanlı bizim o müraciəti görübdür. Mənim o qaldırdığım məsələni və söz verib ki, Orxan Cəmalın övladının, oğlunun təhsil alıb qurtarana qədər bütün xərclərini öz öhdəsinə götürəcək. İnşallah, biraz neçə gün gözləyək, görün dəqiq məlumat alandan sonra, icra başlayandan sonra o vaxtda da məlumat verəcəm, hələ tələsmirəm. Demək, bizim işimiz əyri oturub düz danışmaqdır. Biz doğruları deyək. Harada tutar, harada tutmaz, artıq biz borcumuzdan çıxmış oluruz ki, yerdə qalan Allaha əmanət, necə deyəlir, və də insanlara. Bugünkü mövzumuz Gürcüstanda olan Azərbaycan, bilirsiniz, bizim azərbaycanlı dedikdə tək Azərbaycanla məhdudlaşmır. Bizim həmvətənlərimizin böyük bir hissəsi Rusiyada yaşayır, Avropada yaşayır və köklü olaraq Dərbənddə yaşayır və Gürcüstanda yaşayır. Və Gürcüstanda da tez-tez məsələ qalxır ki, bizim azərbaycanlıların şikayətləri var, görürsən, sosial şəbəkələrdə də, YouTube-da da, başqa yerlərdə də ki, bizim burada vəziyyətimiz yaxşı deyil və problemlərimiz var. Əlbəttə ki, problemlər var, problem kimdə yoxdur, ancaq baxaq görək nə problemlər var. Problemlər cürbəcür olur. Son deyə bilərəm ki, Avropada bir federal Avropa Milli Azlıqlarının Federal İttifaqı deyilən bir təşkilat var. Bu təşkilat bütün Avropa ölkələrini gəzir və orada milli azlıqların vəziyyətinin necə olduğu haqqında raport hazırlayır. Bu yaxınlarda bu təşkilatın Gürcüstanda Tiflisdə bir seminarı olub. Mən baxdım o seminarda. Onların belə bir bəyanatı var ki, milli məsələlər, milli azlıqlara münasibətdə Gürcüstan Avropanın ən irəlidə gedən ölkəsidir. Hətta dünyada belə ilk sıralara qoyula biləcək bir ölkədir. Deməli, Avropa təşkilatlarının verdiyi nəticə budur ki, gəldiyi nəticə budur ki, Gürcüstanda insan haqları pozulmur və milli azlıqların haqları müdafiə olunur. Ən gözəl şəkildə müdafiə olunur, təmin olunub.
Ancaq Azərbaycana gəldikdə isə bu məsələdə Avropa təşkilatlarının çox mənfi fikirləri var. Baxmayaraq ki, biz deyirik, Azərbaycan tolerant ölkədir filan. Əslində baxanda Avropalılar haqlıdırlar. Mən bu mövzuya toxunmuşdum. Azərbaycanda olan köklü xalqların, talışların, kürtlərin, tatların və s. çox problemləri vardır. Və bu problemlər də həll olunmalıdır. Xüsusən mədəni sahədə, dil sahəsində, təhsil sahəsində və s. İndi Gürcüstana davam edək. Gürcüstanlar əsas şikayəti nədir? Gürcüstan azərbaycanlılar deyirlər ki, biz dövlət strukturlarında çox az təmsil olunmuşuq, bizə iş vermirlər, bizə vəzifə vermirlər. Belədirmi? Belədir. Mövcud vəziyyət belədir həqiqətən. Ancaq bunun səbəbi nədir? Mən baxıram, bunun iki səbəbi var. Birinci, ən başlıca səbəbi kadr məsələsidir. Çünki kadr bizdə dövlət idarəçiliyində işləyə biləcək Azərbaycanlılar içərisində kadrlar yox dərəcəsindədir. İkinci məsələ var, səbəb var. İkinci məsələ bir güvənsizlik, nidaveriya məsələsidir. Gəlin, əvvəlcə birinci məsələni araşdıraq. Görək, kadr niyə yoxdur? Kadr olmamasının ən başlıca səbəbi Gürcüstandakı bizim təhsil sistemidir. Daha doğrusu, təhsil sistemləri deyil, Azərbaycanlı əhalinin, oradakı Azərbaycan türklərinin seçdiyi təhsil sistemidir. Yəni, bugünə qədər, baxmayaraq ki, 30 ildir Gürcüstan müstəqil dövlətdir. Gürcüstanda bütün Azərbaycanlıların 90% Azərbaycan məktəbləri davam edir, Azərbaycan məktəblərində təhsil alır. Bu da ona gətirib çıxardır ki, burada kompakt şəkildə yaşayan 300 min əhali yaşadığı dövlətin dilini bilmir. Siz təsəvvür edin ki, biz Rusiyada yaşayırıq, Rusça heç nə bilmirik. Amma işə gedirik, işdən gedirik, dövlət təşkilatına gedirik, ərzə yazmaq lazımdır, o lazımdır, bu lazımdır. Amma rus dilində bir kəlmə bilmirik. Yəni, bugünkü gün o analoqu olmayan şeylər deyirik ya, bugünkü gün Gürcüstan azərbaycanlıları dünyada analoqu olmayan bir vəziyyətdədirlər. Çox belə gülməli, çox acınacaqlı, həm belə bir vəziyyətdədirlər. Ancaq bu vəziyyətdə də bunlara yaradan Gürcü dövləti deyil. Azərbaycanlıların özlərinin seçimidir. Necə ola bilir ki, sən burada, bura mənim vətənimdir deyirsən, bura Gürcüstan dövlətidir deyirsən, onu da deyim ki, mən özüm yayda Gürcüstanda olanda Dürbəcər rayonlarda, kəndlərdə həmişə bu sualı verirəm. Siz Azərbaycanda yaşamaq istəyərsinizmi? Azərbaycan vətəndaşı olmaq istəyərsinizmi? Mən özümə də çox yenə cümanım gəlmədi. Bir YouTube-da da izlədim, belə sorğular var. Bugünkü gün Gürcüstan əhalisinin 99% deyir ki, mən Azərbaycan pasportu, mən Azərbaycan vətəndaşı olmaq istəmirəm. Mən Gürcüstan xoşuma gəlir, Gürcüstanın mənim hər vəziyyətim çox yaxşıdır. Gürcüstan yaşamalı dövlətdir, insan haqları var, mənim müalicəliyim yoxdur, mənə əzən yoxdur, söz azadlığım var, oyun var, bu var. Mən Gürcüstan vətəndaşı olaraq qalmaq istəyirəm. Mən Azərbaycan dövlətinin vətəndaşı olmaq istəmirəm, nə də Azərbaycanla birləşmək istəmirəm. Ancaq 30 il bundan qabaqsa, Gürcüstanda yaşayan Azərbaycanlıların 95% deyirdi ki, biz Azərbaycana birləşək. Yaxşı, vəziyyət bu qədər, niyə dəyişib bu 30 ildə? Vəziyyətin 30 ildə bu qədər dəyişməsi əlbət ki, Saakaşvilidən sonra və bir gündə davam edən Gürcüstan hökumətinin xidmətləridir. Bizim Azərbaycanlıların xidmətləri deyil. Yəni, həqiqətən orada yaşayan əhali üçün hədür şərait yaradıblar. Ya, bunu da Avropa komissiyaları təsdiqləyirlər. Bəs indi biz yaşadığımız ölkədə dövlət dini bilmiriksə, biz necə vətəndaş ola bilirik? Dövlət dini bilmək üçün də yaşı keçmiş vətəndaş axşamlar nərd oynamaq yerinə oturub gündə 2 dənə gürcü söylüyor gəlsin. Hesabat rayon mərkəzində gedəndə, o banka gedəndə, dövlət idarəsində gedəndə qabağına ərzə gəlir gürcü dilində. O gün şikayət edirdilər ki, bəziləri Gürcüstan prezidenti Marinovoldə rusca danışmaqdan imtina edib. Təbii eləyəcək. Gürcüstan dövlətidir, dövlət dili gürcü dildir. Xeyr ola sizə xatirinizə, Gürcüstan dövləti prezidenti başqa dildə danışmalıdır öz vətəndaşlarından. O Gürcüstan dövlətinin prezidentin problemi deyil, vətəndaşın problemidir. Zəhmət çəkin, öyrənin gürcü dilini. İndi uşaqlarınızı məktəbə qoymaq istəmirsiniz. Və bu uşaqların gürcü məktəbinə qoymaq istəmirsiniz. İndi son vaxtda bir tendensiya başlayıbdır, amma çox azdır. Yəni 10%, nə bilim 15%. Görürsün ki, vətəndaşlar uşaqlarını artıq başa düşüblər, gürcü dilinə məktəbinə qoyurlar. Başa düşən qismi. Amma bir qismi də çox böyük əksəriyyəti bunu başa düşmür. Başa düşmür ki,
yaşadığın dövlətin dövlət dilini bilməsən olmaz. Buna da təkan verən, bunu da fitfalayan, bunu da püskürdən kimlərdir bilirsinizmi? Müəllimlər. O mən əvvələ deyim ki, bugünkü gün Gürcüstanda olan mövcud məktəblərdə olan müəllimlərin yaşı 60-75 arasıdır. Artıq ora təzə kadr gəlmir. Bunlar demək olar ki, mənim müəllimlərimdir. Və bu mənim müəllimlərim də çox böyük əksəriyyəti təəssüflər olsun ki, bugünkü gün tutduqları mövqe ilə milləti uçuruma, milləti nökərçiliyə, milləti əvvamlığa, cəhalətə aparırlar. Və bunlar millətin arasında təbliğat aparırlar ki, qətiyyən uşaqlarınızı Gürcü məktəbinə qoymayın, ay aman din gedəcək, millət gedəcək, namus gedəcək, o 20-ci əsrin əvvəllərində Sabirin Mişeli kimi eyləməyin, dəngəsər, oxutmuram, əl çəkin. Bax, indi həmin vəziyyət Gürcüstandadır. Vahid Talış, sizə halaldır müəllim, bizə də kömək ediniz. Vahid qardaş, siz Talış, başa düşdüm ki, Talışsınız. Yəni, hər şey mənim əlimdə olsaydı, bir gün içində Talışın da, Azərbaycanda Tatın da, o birilərinin də bütün hüquqlarını bir ay içində bir dövlət sərəncamından təmin eləyərdim. Millət də artıq bu söhbətə bir daha qayıtmazdı. Ancaq hər şey bizim əlimizdə deyil. Bizim deməyimiz yenə budur. Deməkdir bizim borcum boynumuza düşən. İnşallah bir gün gələcək Talışların da, Tatların da, Ləzgilərin də o istədiyi, o elementar, çox bəsit haqlar hamısı təmin olunacaq. Gürcüstanda davam eləyək yenə. Demək, bizim bu müəllimlər millətə deyirlər ki, ay millət, uşağınızı Gürcü məktəbinə qoymayın, dil əldən gedəcək, din əldən gedəcək, qeyrət əldən gedəcək, o əldən gedəcək, bu əldən gedəcək. Amma bunlar, valla mən, bunların mən hamısına hörmətim var. Bizə bugün əslinə baxanda Gürcüstanı yaşadan, Borçalını yaşadan bunlardır. Bugünkü gün oradakı əhalinin orada qalıb yaşamasını rol olmuş insanlardır bunlar. Mənə bunların haqqı var, deyərlər ki, sən Gürcüstandan getmişsən, hələ burada bizə də öyrədirsən. Ancaq bunlar çox gözəldir. Bəli, sizin böyük xidmətləriniz var. Mənim hörmətli müəllimlərim. Amma bundan sonra etkilərimiz isə, siz özünüzün xəbəriniz olmadan bir millətə xəyanətdən başqa, millətə düşmənçilikdən başqa bir şey deyildir. Bizim Gürcüstanda yaşayan azərbaycanlıların övladlarının Gürcü məktəbində oxumasına siz qarşı çıxırsınızsa, onda siz bu millətə bu gündən etibarən və bütün gələcək yüzyıldə də orada yalnız kartoşka əkib becərmək, pomidor əkib becərmək, əlində lapatka və yaxud da əlində çombaq mal otarmaqdan başqa heç bir perspektiv vermirsiniz deməkdir. Və görməyəcək bu millət deməkdir. Burada da Gürcünün heç bir günahı yoxdur. İndi baxın görək, doğrudan da bizim azərbaycanlıların övladları Gürcü məktəbinə getsə, millət, qeyrət, din, dil əldən gedərmi? Gürcü dövlətinin proqramı var. Gürcü dövləti deyir ki, oxusun uşaqlarımız Gürcü məktəbində, ancaq dövlət proqramı var ki, milli azlıqların məktəblərində, Gürcü dilində oxuduqları məktəblərdə eyni zamanda öz dili, yəni Azərbaycan dili və ədəbiyyatı da ayrıca şəkildə keçiləcək. Da burada nə problem qaldı? Dininizi gəlib əldən alan yox. Dil ədəbiyyat öyrəniləcək. Yəni buradakı Azərbaycan azərbaycanlıların fizikanı, astronomiyanı, riyaziyyatı, obrisidir, coğrafiyanı Gürcü dilində öyrənməyində nə sıxıntı var ki? Madem dövlət sizə garantiya verir ki, sizin övladlarınız diliniz və ədəbiyyatınızı öyrənəcəkdir. Və siz də buna qarşı çıxırsınız. Və belə olan halda deyirsiniz ki, dövlət strukturunda Azərbaycanlı yoxdur. Dövlət strukturunda Azərbaycanlı kadrını hardan alsınlar? Belə olanda da deyirsiniz ki, filankəsin oğlu Gürcə bilir. Ona niyə vəzifə vermirlər? Bir şey başa düşmək lazımdır. Gürcü dilini bilmək təkcə vəzifə almaq üçün kifayət deyildir. Dövlət strukturlarında işləmək üçün insan bəlli bir təhsil alması lazımdır. Birisinin hüquqçu olması lazımdır, birisinin həkim olması lazımdır, birisinin riyaziyyatçı olması lazımdır, birisinin mühəndis olması lazımdır. Və hətta bizim uşaqların tək təhsil almaq da yetmir. Gürcüdən də daha yaxşı, daha yüksək dərəcədə təhsil alması lazımdır. Hər universitet qutaranı götürür, vəzifə qoymayacaqlar. Bu uzun çəkən bir prosesdir. Amma buna başlamaq lazımdır. Əgər buna biz başlamasaq, Azərbaycanlılar gözü açılıb təzədən doğru yolu tutmasalar və oxutmuram əl çəkib prinsipindən davam etsələr, bizim xalqımız və orada böyüyən övladlarımız, gələcək nəsillər Gürcüstanda yalnız nökər, fəhlə olmağa məhkumdurlar.
Bunu bir kərə hamının bilməsi lazımdır. İkinci məsələ var, güvənsizlik məsələsi. Dedim ya, daveriyə yoxdur. Doğrudur, belə bir şey var. Gürcistan dövləti tərəfindən, gürcülər tərəfindən deyək, bizim azərbaycanlılara bir güvənsizlik var. Bunu etiraf etmək lazımdır. İndi baxaq görək, bu güvənsizliyin kökündə nə yatır? Əvvələ mən belə düşünürəm ki, bu güvənsizliyin kökündə 1988-ci ildəki hadisələr yatır. Nə oldu 1988-ci ildə? O vaxt Gürcistanda ki, bizdə Qarabağ məsələsi qalxmışdı. Gürcistanda, Abxaziya, Acariyada, sonra Asetiyada separatçılıq hərəkəti başlamışdı. Onda Abxaziyadan, Asetiyadan Borçalıya gələn şeylər vardı. Ara qarışdıranlar vardı. Bunlar bizim Borçalı cəmatında istər edilər ki, ayağa qaldırsınlar, siz də ayrılın, biz ayrılırıq, siz də ayrılın. Bu günlərdə bizim bir çox vətəndaşımız, qardaşlarımız bu fitvaya getdilər. Yəni, bu başa düşmədilər ki, bütün bu məsələnin, əgər Abxaziyanın, Asetiyanın arxasında Rusiya var, Sovet İttifaqı, Sovet hükuməti var, onda Sovet idi. Sizin arxanızda kim var? Onda elə mənim kəndçilərim də içində olmaqla, Kamazın üstündə əlində qoşarlar tüfəklə bolusun içində bu başa, o başa Kamaz vurub gürcüləri Şah Abbas gəlib deyə bir hainən, küynən qorxuya salanda, sonra da gürcü içədən oraya BTR göndərəndə, hamı çamadanı götürüb Azərbaycana qaçanda. Yəni, bu cür təxribatlara getməyin nəticəsi belə olur. Gürcülər dağlara, beşələrə qaçmışdılar. Yəni, onların canında bir qorxu var. Bugün də bizim orada davranışlarımız. Birinci səbəb, güvənsizlik səbəbi bundan irəli gəlir ki, bunların bir ayağı oradadır, bir ayağı buradadır, bunlar hələ bir qərar verməyiblər. Ya bunların vətəni buradır mı, oradır mı? Və bu qərarı verməmiz lazımdır və bunu əməldə göstərməmiz lazımdır. Və gürcü dövləti görür ki, hökumət görür ki, bu millət inteqrasiya olmaq istəmir. Yadır, inteqrasiya bir başqa şeydir, assimilasiya başqa şeydir. Assimilasiya odur ki, dilini itirirsən, dinini itirirsən, milli dəyərlərini itirirsən. İnteqrasiya isə təhsil alıb, bərabər hüquqlu şəkildə yaşadığın dövlətin içinə, seçki sisteminə, dövlət idarəetmə sisteminə, başqa tip sisteminə, bütün dövlətin bütün strukturlarına daxil olmaq və oranın vətəndaşlarınla özünü eyni səviyyədə hiss eləməkdir. Mən ora gəldə hiss eləyirəm, gürcülər bunu istəyirlər. Çünki 30 ildə gürcü kimi egoist, təmbəl, milliyyətçi, şovinist bir millətin beyni %70 dəyişdi. Həqiqətən dəyişib bunlar. Həqiqətən bunlar deyirlər, siz də bizim vətəndaşımızsınız, bizim dilimizdə oxuyun, gəlin bizimlə bərabər millət vəkili olun, bizimlə bərabər, nə bilim mən, bələdiyyə başqanı olun, təhsil alın, onu eləyin, bunu eləyin, biz deyirik, yox istəmirik, bizim bunu biz eləsək, bizim millət, qeyrət, dinimiz, nə bilim, nəyimiz əldən gedəcək. Ya adamlar, yəni 30 ildə gürcü kimi bir millət 70% dəyişdi, amma biz heç dəyişmədik. Necə var, elə də durur. Dəyişmədikcə də bu vəziyyətdə olacaq millət. Kartof satan, pomidor satan. Sonra da dövlət idarəsində boynu pükən, əlinə verilən ərzəl, nə yazılır, bilmir. Mən bu yer bir dənə sənət vermişdilər, gördüm ki, 3-4 dənə kənd gəzirdilər, onu oxuyan olmadı. Yəni, 1905-ci ildə 2-3 kəndə bir dənə mirzə olurdu, onda bir mirzə də yoxdur. Azad cavan uşaqlar oxurlar, onlar da bu hüquqi anlayışları da terminləri çox başa düşmürlər. Bu vəziyyətdə nə qədər yaşamaq olar ki? Güvənsizliyi dedik. Sonra güvənsizliyi 88-ci ildə tamam oldu, keçdi. Amma biz Gürcüstan Azərbaycanlı olaraq bu dövlətin həqiqi mənada canınla, qanınla, ürəyinlə, davranışınla bir göstəririkmiş biz doğrudan da yalnız bu dövlətə, Gürcüstan hökuməti, Gürcüstan dövlətinə, bu vətənə məxsus o. Göstərmirik. Bir elat bayramı var idi. Niyə dedim var idi? Elə bir ki, mənə gəlir ki, keçən onu artıq ləğv elədilər. 2009-cu ildən Gürcistanın Dumanisi rayonunda iyun ayının 26-sında yoxsa iyul ayının 26-sında orada bir armutlu yaylası var. Orada bir el bayramı keçirilirdi. Çox gözəl məramlı, burada at cıdır yarışları, aşıq mahnıları, cürbəcür rəqslər, bütün millət bununla məzunla ibarət idi ki, millət bu tarixdən gələn bir bayramdır. Məhsulu yığdı, taxılı biçdi filan, gedir çıxır dağlara, orada çalır, oynayır, istirahat edir və s. 3-4 gün bayram edir.
Ya bunun davamı 2009'da başladı desen. Əvvəla bunun elə nümunəvəsi düz qoyulmamışdı. Gürcüstandakı bu Elat bayramını təşkil edən təşkilat Azərbaycanda, Bakıda oturur Borçalı təşkilatı. Yəni Gürcüstanda o gün prezident dedi ki, 120 dənə ictimai təşkilat var Azərbaycanlıların. 300 min əhalinin 3 dənə, 4 dənə rayonun 120 dənə ictimai təşkilatı varsa, Azərbaycanda oturan bir ictimai təşkilat, yəni başqa bir dövlətin ərazisində o minlərlə insanı cəlb eləyə, toplayan bir tədbir keçirməsi doğrudurmu? Ya bunu Gürcülər icazə veriblər, mən verməzdim şəxsən. Və sorular nələr oldu? İlk vaxtlar, hə, çox gözəl keçirdi. Xoş fəranlı, Gürcülər də ora qatılırdılar, Azərbaycandan gəlirdilər, Türkiyədən gələnlər olurdu. 2 il, 3 il, 400, bir halda ki siz minlərlə insanı bir tədbirə toplayırsınız. Ya bunun bir məsuliyyəti də var sizin boynunuzda. Bunun təşkilatçılıq məsuliyyətini kim daşıyacaq bəs? Orada araq içən, orada nə bilim nəyin, dünya ilə qarışdı bir-birinə. Orada ölüb də oldu, bıçaqlanma da oldu, dünya ilə qarışdı bir-birinə. Siz bu işləri necə təşkil edin? Bu qədər yükün altında girirsiniz sizə madam, onda dövlətlə bu işi elə təşkil edin ki, heç bir sorun da çıxmasın. Hələ qoy, indi işin ideoloji tərəfinə bax. İdeoloji tərəfinə baxanda, baxırsan, bu, mən videolarda baxdım 16-cı il, 15-ci il, 14-cü il o Elat bayramlarına. Allah, mən heyrətə gəldim. Siz nə edirsiniz orada, nə edirsiniz orada? Necə ziyanlıqdır bu, necə təşkilatçılıqdır bu? Türkiyə bayraqları, Azərbaycan bayraqları, göylərdə, arasında bir iki dənə balaca Gürcü bayraqları. Əlinizə mikrofonu almışsınız, biz bura şəhid olmağa gəlmişik. Sən o anda iki dənə araq içəcəksən, özə ziyalı sayırsan özümü, bar-bar bağırırsan, biz bura şəhid olmağa gəlmişik. Gürcü də baxır qıraqdan. Bu yandan Türkiyədən bir dənə bələdiyyə başqanı çağırmışsınız, bağırır orada, böyük Türküstan belə getdi, böyük Türk xalqı. Siz bu, Gürcü də baxır, deyir ki, Raşıvaşıya, Raxtıba, nə baş verir bunlar, nə istəyirlər, nə demək istəyirlər bunlar? Yəni, bu qədər siyasi savad, vətənpərvərlik ayrı şeydir. Tək vətənpərvərlik yetməz qardaş, vətəni sevmək, vətənpərvər olmaq, xalq, millət, qeyrət deyib bağırmaq bu işlərə yetməz. Burada biraz insanın siyasi zəkəsi də olacaq, bir siyasi anlayışı da olacaq. Axır gətirib çıxartdığınız nöqtə nə oldu? Elat bayramını gözlər qadağa qoydular, adını qoydular Dumani Soba. Düz də elədilər. Yəni, bu qədər yəni, ziyalıq deyirsiniz, düzdür, ziyalısınız, amma bir insanın bir işi bacarmadığı böyük günah deyil, amma bacarmırsan girmi qardaş o işə. Aqsaqqalmışsınız, yalmışsınız, zəhmətiniz var orada, bunları hamısını mən deyirdim, sağ olun. Amma bir işi bacarmışsınızsa bu işə girməyin. Girəndə çünki sizin gördüyünüz işlər əgər millətə, milli mənafiyə zərər verirsə də bu işi görməyin. Və sizin bu Elat bayramında orada da gözlər baxırlar, yazırlar, eşidirlər, YouTube-a qoyursa dinləyirlər. Ki, bunlar nə deyirlər? Bunlar burada yığışıblar, bir əllərində Türk bayrağı, bir əllərində Azərbaycan bayrağı. Ya, bu siyasi bir tədbirdir mi? Siz o vaxt Türk bayrağı, o vaxt Azərbaycan bayrağını belə göydə fırlaya bilərsiniz ki, Türkiyə hökuməti, Azərbaycan hökuməti, Mədəniyyət Nazirlikləri və Gürcüstan Mədəniyyət Nazirliyi öz aralarında belə bir tədbirin keçirilməsi haqqında saziş imzalasınlar, dövlətin nümayəndələri gəlsin, orada 3 dənə bayraq dalğalansın və 3 ölkənin, 3 xalqın dostluğundan, qardaşlığından danışılsın və tədbirlə keçilsin. Bu olar. Yəni siz bir ictimai təşkilat kimi, bir el bayramı kimi, məhsul yığılımının tamamı başa çatması ilə əlaqədə olan bir el bayramı kimi, çalıb oynamaq bayramı kimi bunu keçirdirsiniz, o da bu şüarlar nədir? Şəhid olacaq nədir? Burada Türkistan gəlir, nə deməkdir bunlar? Yaxşı Gürcülər indiyə kimi, vallahi mən mətal qalıram onları. Siz Gürcülərin bir yaralı millətdir, kiçik bir millətdir. Gürcüstan baraca bir ölkədir. Bir tərəfində Abxaziya ayrılıb, o bir tərəfdə Cənubi Asiyyəti ayrılıb. Bu bir tərəfdən Cəbaxatiyada ermənilər başlarına bəladılar, heç bunların sözünü deyib eşitmirlər, hər dəqiqə ayrılmağa hazırdılar, ayrılacaqlar da bir dənə o yol məsələsi, hərbi Gürcüstan yol məsələsi olmasa. Bu yandan da siz bu oyunları çıxardığında əlbəttə sizə qarşı güvənsizlik olacaq. Siz bu qədər millət, vətən, qeyrət deyə bağırmaqla, Borçalı eli, Türkistan eli, nələr eli bağırmaqla, bəs heç Gürcüstan üçün buranın vətəndaşı olduğumuz, Gürcüstan üçün ölməyə hazır olduğumuz, göstərmək üçün də bir şey eləməniz lazımdır yəni. Ara sıra o iki sözlə arasında Gürcüstan bizim
vətənimiz deyirsə, amma süni görsən, inandırıcı deyil. Ona görə Gürcüstanda yaşayan azərbaycanlılara dövlət tərəfindən bir güvənsizlik var ki, bunlar hər addım, hər dəqiqə ya burada ayrılmaq tələbi qoya bilərlər, ya biz arxadan zərbə vurarlar, ya bunlar bir ayaq Azərbaycandadır, bir ayaq Türkiyədədir, bunlar hələ burada özlərini vətəndaş kimi hiss eləmirlər və bizə doğru dediklərinə də inanmırıq. Gürcüstan bizim vətənimizin sözünə də inandırıcı gəlmir onlara. Səbəblər də bunlar, sizə bunlar balaca məsələlər gəlməsin. İndi son günlərdə o heykəl məsələsi, ermənilərin Cəbaxetiyada erməni terroristinə heykəl qoyması məsələsi. Bu işləri əgər mən elə həmin gün yazdım ki, getməyin Tiflisə, bu aksiyanı keçirtməyin. Çünki mən bilirəm Gürcüstandakı azərbaycanlıların nə dərəcədə təşkilatlanmış olmasını. Çünki təşkilatlanma yoxdur. Madam ki, yoxdur. Ya bir işi çox yüksək səbəd eləyəcəksən, ya heç eləməyəcəksən. Əvvəla onu deyək. Cəbaxetiyada heykəl qoyulubsa da, siz çıxıb Gürcü hökumətindən tələb edirsiniz ki, bu heykəl götürürsün. Ya siz bilmirsinizmi ki, Cəbaxetiyada, bayaq dediyim kimi, Gürcüstanın zəif bir nöqtəsidir. Və orada Gürcüstan hökuməti o heykəli götürməyə istəsə belə qadir deyil. Ora tank göndərsə, top göndərsə də qadir deyil. Bu nəyə gətirib çıxa bilər? Cəbaxetiyanın Gürcüstandan ayrılmağına, separatizminin başlamasına bir təkan verə bilər. Bunu Gürcüstan hökuməti başa düşür. Siz Gürcüstan hökumətindən mümkün olmayan bir məsələnin həllini niyə tələb edirsiniz? Və münasibəti özünüzə qarşı görürsünüz və yaşadığınız ölkədə gərginlik yaradırsınız. Və yaxud da sizə kim mane oldu ki, Gürcüstandan da Qarabağda şəhid olan azərbaycanlarımız var, əskərlərimiz var. Bu əskərlərə öz doğulduğu kənddə bir dənə biz qoymağa sizə kim mane oldu? Siz qoydunuz, gəldi Gürcü sizin əlinizi tutdu. Eləmədiniz ki? Düzgün şeylər budur, deyil bunlar. Tiflisdə aksiya keçirdiniz, siz Rustaveli prospektində, parlamentin qarşısında, bu aksiyada 30-40 adam var. Bəyək deyirəm, ya bunu yüksək səviyyədə elə, ya heç eləmə. 300 min Azərbaycanlı varsa 30-40 adam var. Bura o ki, eləyirdiniz, 3000, 5000, 10000 adam getsin ki, Gürcü hökuməti də, erməni də görsün ki, bunlar böyük bir güclər burada. Siz bunu eləyə bilmirsiniz. Niyə eləyə bilmirsiniz? Çünki 3 dənə, 4 dənə rayonda 120 dənə ictimai təşkilat var. 3 dənə, 4 dənə rayonda 120 dənə ictimai təşkilat nəyə lazım? Çünki hamının o mənəmlik iddiası. Mən birinci olmalıyam, mən qabaqda getməliyəm. Bu, ümumi bir xəstəlikdir. Bu, hər yerdə budur. Yaxşı, Marnaul rayonunda, Məhərrəmlikdə minlə adam yığılır, min nəfər. İrandan gəlirlər o ortalığı qarışdıranlar. Bu yanda Gürcü xüsusi xidmət orada orqanları şəkil çəkirlər. Məhərrəmlik mərasimi, küçədə qışqırmaq, bağırmaq və s. bildiyimiz hadisələr. Buna ki, bu millət bu qədər Aluda bu qədər cəm olursa da, bu elə Dərbəndlərə də aiddir. Dərbəndin mərkəzində mənim məhərrəmlikdə mindən adamın küçələrdə özünü döyə-döyə getdiyini gördüm. Bu qədər, yəni 1400 il bundan qabaq, Həzrəti Hüseynin qətlinə siz bu qədər bir reaksiya verirsə, birləşə bilirsinizsə də. Yaxşı, bugünkü milli mənafiyyimiz ortada taftanırsa, onda niyə birləşə bilmirsiniz? Onda niyə 30-40 nəfər adam gəlir? 300-400-ə, 3000-5000 yox. Bunlar hamısı düşünülməli məsələlərdir. Mən əlbəttə ki, Məhərrəmlik məsələsində toxundum, ancaq Həzrət Hüseyin məktəbi böyük məktəbdir. Amma çox təəssüflər olsun ki, bir fəlsəfədir. Bu fəlsəfəni anlatmaq, insanlara mübarizliyi, cəsarəti, haqq-ədalət yolunda vuruşmağı öyrətmək yerinə tamam başqa şeylər göstərirlər, başqa şeylər öyrədirlər. Səhv bundan ibarətdir. Yəni, indi Gürcüstan Azərbaycanlıların yalnız iki yolu var. Çıxış yolu nədir? Bu cür davam edə bilməz. Bu cür davam etsə, Gürcüstanda azərbaycanlılar ömür boyu nökər olacaqlar. Ömür boyu pomidor, xiyar, kartoşka, qoyun oturmaq, mal oturmaq, şofer və yaxud balaca bir dükkan da işlətmək. O da hər yerdə yox ha. Yalnız Marinovdur. Bu qədər. Bu işin başqa bir yolu yoxdur. Oxumaqdan, təhsildən başqa bir yeri yoxdur. Gürcüstan dövləti bu gün hər cür şərait yaradı, bax kişinin oğulları. Mən bu yer təəccüb elədim. Mən Tiflisə getmişdim Nazirliyə. Ministerstvo obrazovaniya bizim dilimizdə yadımdan çıxır.
Sen deme Gürcistan Gürcistan hökumətində dövlət proqramı var. Milli azlıqlara həm bu həm Azərbaycana aiddir, həm Erməniyə aiddir, həm Asitinə aiddir, həm Abxaza aiddir. Çox təəccüblüdür. Bir dövlət proqramı var. Bu, milli azlıqların uşaqları dövlət universitetlərində pulsuz oxuyur. O yetim Gürcü 3.400-4.000 lar verir, amma bizim uşağımızı Gürcü pulsuz oxudur. Yəni oxuyun orta məktəb Gürcücə, gedin orada gözəl bir təhsil alın. Yaxşı oxuyanları Avropada göndərir. Gedin Avropada oxuyun, geri gəlin, gəlin icra hakim olun da. Məsudis yox, oxutmuram, əl çəkin. Siz bilərsiniz yəni. İndi 120 təşkilat var dedik. Bu işlər necə olacaq? Əvvəlcə Gürcistanda olan müəllimlərimizdən xahiş edirəm. Siz vətəni sevənsiz, vətənpərvərsiz, bunlar sağ olun, bilirik. Amma bugünkü gün milləti yanlış yola yönəldirsiniz, milləti köləliyə yönəldirsiniz və özünüzün də xəbəriniz olmadan bugün sizin etdikləriniz millətə xəyanətdir. Bunu düşmən belə etməz. Bunu yalnız Gürcistanda olan hakimiyyətdə ermənilər çoxdur. Onlar istəyər ki, Azərbaycanlı təhsil almasın, yalnız öz dilində oxusun, heç bir burada təhsili olmasın, savadı olmasın, səviyyəsi olmasın, nə Azərbaycanlı həkim olmasın, nə mühəndis olmasın, nə icra başçısı olmasın, nə deputat olmasın, nə obrisi, nə obrisi, heç bir, bunlar yalnız qoyun oturan olsunlar. Bunu yalnız Gürcistanda yaşayan erməni istəyə bilər. Siz bu məsələni bir daha yaxşı-yaxşı fikirləşin. Qorxmayın. Nə dil, nə qeyrət, nə millət, nə din heç biri əldən getməz. Onsuz da Gürcistanda Azərbaycanlılar din deyərkən bir din anlayışı yoxdur ki. 99%-in din anlayışı yoxdur. Gürcistanda İslam dini nədir? Kimsə vəfat eləyəcək, orada ehsan veriləcək, qazanı gözləyəcəklər. Molla bir dənə Yasin oxuyacaq, o da nə deyilir, bəlli deyil. Bir də Məhərrəmlikdə qeyd eləyəcəklər, orada da yenə o İrandan gəlmə mollaları nə başa salır, nə başa salır. Bu qədər yəni, belə İslamın heç olduğunu olmadığı yaxşıdır. Amma millətin gələcəyi təhsildən keçər. Və təşkilatlanmadan. İndi təşkilatlanmanın iki yolu var. Birincisi, ya elə təşkilatlanan, inteqrasiya olmaq istəmirsiniz, onda elə təşkilatlanacaqsınız ki, sizin sözünüzü eşidəcəklər. Amma bu təşkilatlanma da yoxdur. 120 təşkilat varsa da seçkilərdə baxırıq. Kim yüzlərdə kimdən aldısa da ona səs verir. Bu millət, ay millət, bu namizət bizə daha uyğundur. Fərqi yoxdur, Azərbaycanın mı, Gürcüdür mü? Bu namizət daha dürüstdür. Bunun proyekti bizim daha çox xoşumuza gəlir. Biz buna səs verək deyəcək bir adam yoxdur və eşidiləcək bir adam yoxdur. Yenə müəllimlər üçün qabağa birisi, böyük bir əksəriyyəti. Dövlət 200-ləri, 300-ləri bunlara pul verir. Bunlar da qohum əqrəbəsini, şagirdlərini, onu, bunu təbliğ edirlər ki, sən bu kandidata səs ver. Bir də görürsən ki, bir dənə Azərbaycanlı qız var idi, 5 dil bilirdi, İngiltərə təhsil alıbdı, çox qabiliyyətli, ona səs vermədilər, getdilər, kənardan gəlmə bir adama səs verdilər, nə var nə, müəllimlər çünki təbliğatı bu tərəfə apardılar, adam başına 300 ilari pul almışdılar. Bunlar ayıb şeylərdir, qurtarın bunlardan. Madam ki, çünki sizin millət qarşısında iki kəsimin ən böyük sorumluluğu vardır. Bir müəllimlər, bir mollalar. Müəllimlər də səhv yol aparır milləti, mollalardır. Hamısını demirəm əlbət ki, amma içində dürüstlər də var. Amma əksəriyyətdən söhbət gedir. Ya təşkilatlanacaqsınız, amma inteqrasiya olmursunuz deyirsiniz. Bu inteqrasiya olmasanız yenə bunun perspektivi yoxdur. Nə qədər təşkilatlanırsa təşkilatlanın. İkinci də təşkilatlanacaqsınız, amma 120 dənə ictimai təşkilat şəklində yox. Gələn ildən başlayaraq, ileridə gələn illərdən başlayaraq, hər bir birinci sinifə gedən uşaq Gürcü dilinə getməlidir, Gürcü məktəbinə getməlidir. Bütün Gürcüstan əhalisi bu yolu tutmalıdır. Bu yolu tutarsınızsa və təşkilat da bir ya iki təşkilat olarsa və yaxud bir siyasi təşkilat, siyasi partiya qurarsınız. Bu siyasi partiya Gürcüstan parlamentinə keçmək üçün ola bilsin, yetərli olmasın. Amma irəlidə gedən partiyaların birinin koalisiya halında olar, bir şəkildə söz demək imkanı, söz sahibi olar bu millət bu ölkədə. Həm hörmət sahibi olar, həm də söz sahibi olar. Ya bunları eləyəcəksiniz, ya bugünkü Gürcistanda özlərini ziyalı kimi, irəlidə gedən kimi göstərməyə çalışan, göstərən ahsaqqallar bütün bu işin günahı
Gələcək tarixdə onların boynunda qalacaq. Gecənin xeyri qalsın.